Tarixi tikililərin ünvanı İçəri şəhərdə daha bir abidə bərpa olunur. 17-18-ci əsrlərə aid yeraltı hamam arkeoloji kəşfiyyat zamanı üzə çıxarılıb. Qədim abidənin bərpa işləri Avstriyanın məşhur bərpaçı mütəxəssisləri tərəfindən həyata keçirilir. ₺350 kvadrat metr sahəni əhatə edən yeraltı hamam. Bu tarixi tikili 2 il əvvəl İçəri şəhərin Qoşa Qala qapısının yaxınlığında aparılan arxeoloji kəşfiyyat zamanı aşkar olunub. 8 ay əvvəl isə ərazidə bərpa işlərinə başlanılıb. Keçən aylarda biz deməli günbəzin birini artıq bərpa elədik və bu bərpa zamanı ancaq əl işi tətbiq olunurdu. Dədə baba usulunla biz bu günbəzi bərpa elədik. Hal-hazırda həm içəridə, həm bayır tərəfdə bərpa işləri həyata keçirilir. Tarixi tikili yer səthindən xeyli aşağıda yerləşir. Elə ona görə də yeraltı hamam adını alıb. Vaxtilə İçəri şəhərə gələnlər mütləq burada təmizlənər, sonra da şəhərə buraxılardılar. Çar Rusiyası işğalı zamanı bu ənənə ləğv edilir. Hamamın günbəzləri dağıdılaraq üzəri örtülür. Sovet dövründə isə qədim tikilinin yerində hərbi komendantlıq fəaliyyət göstərir. Burada aparılan bərpa zamanı qazanxananın otaqlarının və hücrələrinin yeri müəyyənləşdirilib. Ən maraqlısı odur ki, hamamın olduqca mürəkkəb su şəbəkəsi var. Sistem o qədər məharətlə işlənib ki, əsrlər keçməsinə baxmayaraq, saxsı borular ilkin görünüşünü olduğu kimi qoruyub saxlayıb. Hamamın bərpası Avstriyanın məşhur Erik Pumer ateliyesinin mütəxəssislərinə həvalə olunub. Hal-hazırda biz hamama məxsus olan otaqlarından birindəyik. Qazıntı işləri bitəndən sonra və bərpa işlərindən əvvəl bu otaq dağıdılmış vəziyyətdə idi. Çünki günbəzin bir hissəsi artıq dağıdılmışdı və birazdan sonra artıq yerə düşə bilərdi. Qapı oyağı da dağılmış vəziyyətində idi. Biz işə başlayandan sonra məlum oldu ki, bu otaqda köhnə, qədimi malanın qalıqları var və biz də qərara gəldik ki, bu malanın qalıqlarını saxlayaq, qoruyaq. Bu qədim memarlıq abidəsinin bərpası 2019-cu ilin dekabrında yekunlaşacaq. Hamamın ərazisində açıq səma altında arxeoloji muzey ekspozisiyasının fəaliyyət göstərməsi də nəzərdə tutulur. Günel Feyzullayeva, Zaur Dadaşov, Nərmin Xəlilova, Xəbərlər.